Hər kəs salam əziz dostlar, bu videoyu sonuncu baxmanızı sizlərə rica və xahiş edirəm ki, bildiyimiz kimi qarşıdan böyük imtihanlar yaxınlaşır. Universitetə qəbul olanlara əvvəl ürəkdən təbrik edirəm. Olmayanları demək istəyirəm ki, siz də təbrik edirəm. Niyəsini az sonra biləcəksiniz. Yəni heç ürəyinizi sıxmayın, özünüzə qapanmayın, evə qapanmayın. Yəni ağlınızdan gizli şeylər keçməsin. Çünki niyə? 13 ildir ki sizinlə birlikdə Zenit xaricdə təhsil var ki, bu 13 il ərzində minlərlə, 10 minlərlə tələbələrin xaricdə təhsil almasını birbaşa təşkil edən tək şirkətdir ki, və qeyd edeyim ki, yəni bu təhsil olan gənclərimiz, tələbələrimiz tək attestatla imtihansız və pulsuz qəbul olan insanlardır. Mən bugünə kimi bildiyiniz kimi bir çox yerlərə reklam eləmişəm, amma həmişə sizi yanıldırmamışam, yanlış yerlərə yönləndirməmişəm. Yəni əmin olun ki, bu səfər də sizə yanlış yerə yönəltmirəm. Çox düzgün addımdır. Yəni ən azı bir dəfə də olsa, bircə dəfə də olsa zəng eləyin, bir dəfə də olsa yaxınlaşın. Çünki orada olan mütəxəssislər, müəllimlər, tam profesyonel insanlar mənim sizə verə bilmədiyim məlumatın 100 dəfə artığını verəcəklər və həqiqətən siz demək olsun şoklu olacaqsınız ki, qardaş, bu belə bir şey var, biz niyə bunu neçə vaxtı bilmirik? Və ya Zenit Xarici Təhsilinin Instagram səhifəsində daxil olub, orada tələbələrimiz görə biləriz ki, Ukrayna təhsil alırlar, Türkiyə təhsil alırlar, onların şəkilləri, videoları paylaşılır. Yəni ən azından o tələbələrlə siqraz qura bilərsiniz ki, necədir, nə cürdür, necə oldu, vəziyyət necə oldu. Yəni mən sizə pis yeri belədir də təklif eləmərəm və yaxud ki, reklam eləmərəm. Zenit Xarici Təhsil 13 il sizinlə.